Türkiyə hərbçiləri Azərbaycanın işğaldan azad edilən ərazilərinin minalardan təmizlənməsində iştirak edir. Türkiyə Müdafiə Nazirliyinin yaydığı məlumatda bildirilir ki, Türkiyə quru qüvvələrinin xüsusi təyinatlı mina təmizləmə birliklərinin 136 hərbçisi Azərbaycan ordusuna dəstək üçün bölgəyə göndərilib. Türkiyə hərbçiləri Azərbaycan silahlı qüvvələrinin bölmələrinə təlim keçməklə bərabər Qarabağda mina təmizləmə əməliyyatlarında da iştirak edir.